Yarışmasına xoş gəldiniz. Xoş gəldiniz. Uşaqlar, yarışmamıza hazırsınız? Bəli. Elə isə özünüzü təqdim edin. Əsgər və Elcan, Nəsibova Zeynəb. Elcan və Zeynəb, hazırsınız? Bəli. İlk sualım. Amazon çayı hardadır? Braziliya. Afərin. Elcan qalib gəldi. Elnarə. Rəşid. Hazırsınız uşaqlar? Bəli. Temza çayı hardadır? London. Yəni? Hansı ölkədədir? İngiltərə. İngiltərə cavabı eyni anda gəldi. Sena çayı hardadır? Fransa. Afərin Rəşid. Hələ ki, ucuzanlar çıxır. Ucuzanlar çıxır. Keçdik növbəti suala. Özünüzü təqdim edin. Abbaslı Aydan. Abbas və Abbaslı Aydan. Elə. Yaxşı, sual belədir. Çayın adını deyəcəm, hansı ölkədə olduğunu deyəsiniz. Xuanxe. Çin. Eyni anda. Yansızı. Çin. Eyni anda. Volqa. Rusiya. Bəli, Abbas qalib gəldi. Aydan, bir saniyə geçdin. Ruslan. Zəhrə və Ruslan, hazırsınız? Bəli. Diqqət, sual. Sualsa belədir. Murray. Murray. İngiltərə. Xeyr. Başqa suala keçdik. Fərat. Türkiyə. Bəli, Ruslan qalib gəldi. Alışdayaq Ruslanı. Özünüzü təqdim edin. Fərit və Səba. Hazırsınız? Bəli. Yaxşı. Elə isə sual verək. Kim deyə bilər? Dəzlə çayı hardadır? Türkiyə. Eyni anda. Murray çayı hardadır? Avstraliya. Bəli, Səba qalib gəldi, alışlayaq. Bir anlıq geçdi Fərid. Növbəti suala keçirik. Kim deyə bilər? Özünüzü təqdim edin ilk öncə. Məcid. Suqra və Məcid. Hazırsınız? Bəli, sualımız sizə belədir. Dinepr çayı hardadır? Çətin sual oldu. Kür çayı hardadır? Azərbaycan. Afərin Məcid, alışlayaq. Əfsanə və Ruslan, hazırsınız? Bəli. Sualımsa belədir. Nil çayı hardadır? Nil çayı. Misir. Eyni anda. Növbəti sualım. Kim deyə bilər? Aras çayı hardan başlayır? Azərbaycan. Hardan başlayır? Türkür. Bəli, Ruslan qalib gəldi, alqışlar. Ruslanı yaxşı alqışlayın. Özünüzü təqdim edin. Ayxan və Rüqəyyə. Hazırsınız? Kim deyə bilər? Qanq çayı hardadır? Hindistan. Bəli, Rüqəyyə. Alqışlar. Ayxan geçdi. Tuncay. Zeynəb. Hazırsınız? Bəli. Kim deyə bilər? Mackenzie çayı hardadır? Kanada. Afərin Zeynəb. Alqışlayaq Zeynəb. Tuncay, çox təəssüf. Keçdik. İkinci dairə gəldi. Elcan və Sevin. Hazırsınız? Bəli. Elə isə sualım belədir. Mississippi çayı hardadır? Növbəti sual bilmədiniz. Kür çayı hardan başlayır? Azərbaycan. Hardan başlayır? Bəli, afərin Elcan. Növbəti sual kim üçündür? Cəfər Rəşid. Hazırsınız? Sualım isə belədir. Dinepr çayı hardadır? Ukrayna. Afərin Cəfər. Alqışlayaq Cəfəri. Nəsə oğlanlar alqışlamadı. Cəfəri bir yaxşı alqışlayaq. Abbas. Səba. Hazırsınız? Sual isə belədir. Dunay çayı hardan keçir? Afərin Səba. Alqışlar. Səbanı yaxşı alqışlayaq. Bəli. Rüqəyya, Ruslan, hazırsınız? Kim deyə bilər? Suallarımızın formasını dəyişirik. İndi mən sizə ölkənin adını çəkirəm. Siz həmin ölkədəki çayın adını deyəcəksiniz. Aydın oldu. Sualım belədir. İngiltərə. Temza. Afərin Rüqəyya. Sual aydın oldu necə? Bəli. Deməli, ölkənin adını çəkirəm, çayını tapırsınız. Sualsa belədir. Fransa.
Sena, aferin Məcid. Necə? Senza dedi. Senza dedi, yaxşı, gəlin dəyişək. Çayın adını düzgün səsləndirmədin. Sena deməliydin, Senza dedin. Dəyişirik, başqa sual veririk, diqqətli olursunuz. Çayın adını dəqiq deyirsiniz. Rusiyada. Volqa. Eyni anda. Abışda. Aferin Zeynəb, Disipi. Zeynəbi yaxşı alqışlamadın nəsə. Deməli, oğlanlardan 2 nəfər qalıb. Gəlin onları alışlayaq. Qızlardan isə hələ ki 4 nəfər var, ehtiyatda çoxdur. Deməli, sualsa belədir. Braziliyada çay. Braziliyada çay. Anazom. Yerindən danışdılar. Yerindən danışdılar, sayılmır. Növbəti sual. Misirdə çay. Nil. Aferin Göfər. Alqışlar. Alqışlar Göfər üçün. Uşaqlar siz də alqışlayın. Ay sağ ol. Oğlanlardan cəmi 1 nəfər qalıbdı. Gərək oğlanlar onu elə alqışlasın ki, o 4 dənə qıza görək qalib gələ biləcəkmi? Kim deyə? İnanmısan? Bilmək olmaz. Bəlkə möcüzə baş verdi. Amma Səba da çox güclü rəqibdir. Ha, onu da deyim. Yaxşı, sualınız isə belədir. Mən ölkənin adını çəkirəm, siz çayını tapırsınız. Kim deyə bilər? Çindən axan çay. Xuanxi, bəli. Səba qalib gəldi, alqışlayaq. Beləliklə, oğlanlar komandası ucuzur, qızlar komandası qalib gəlir. Gəlin, qızları alqışlayaq. Və qızlar iki cərgə olaraq özləri arasında yarışırlar. İlk oyuncular kimlərdir? Zeynəb və Rüqəyyə. Sualım isə belədir. Kim deyə bilər? Türkiyədən axan çay. Bəli, Dəzlə. Zeynəb qalib gəldi, alqışlar. Yerində durursa, sən arxaya keçsən. Aysa, orada. Deməli, son üçlüyə gəldik, çatdıq. Göfər və Səba. Göfər Səbadan kim qalib gəlsə, finala çıxmış olur. Bunun üçün sualıma diqqətlə qulaq asınız. Kim deyə bilər? Kanadadan axan çay. Makkenzi. Aferin Səba, alqışlayaq. Səba finalçı olur. Göfər, sən üçüncü yerə çıxdın. Sən qalib, təbrik edirik, sən keçsən. Və finalçıları bir yaxşı alqışlayaq. Zeynəblə Səba bizim çay bilicilərimiz hesab olunur. Ən yaxşı çayları tanıyanlar olur. Ona görə mən bunlar üçün final sualı verəcəm. Kim deyə bilər? Macaristandan axan çay. Dunay yox, Dunay olmalıydı. Yadınıza düşdüyünə görə salmır. Salmır. Keçdik növbəti suala. Ukraynadan axan çay. Aferin Səba. Səbanı alışlayaq, uşaqlar. İndi isə üçüncü yerin sahibi də gəlsin. Gəlin onları alqışlarla yerinə müəyyənləşdirək. Birinci yerə Səba, alqışlar. İkinci yerə Zeynəb, onu da alqışlayırıq. Üçüncü yerə isə Göfər çıxdı, onu da alqışlayırıq. İndi isə yarış haqqında öz fikirlərini söyləmək üçün birinci yerin qalibinə söz veririk. Səba, yaxın gəl və öz yarış haqqında öz fikirlərini denən. Uşaqlar, qulaq asırıq. Yarış çox gözəl və ədalətli idi və belə bu cür yarışlar keçirib bizi daha gözəl öyrəndirdiyiniz üçün arzu mən sizə çox təşəkkür edirəm. Çox sağ ol, Səbanı alqışlayırıq. İkinci yerin sahibi Zeynəb. Zeynəb Həsənova, Altı Ağın sevgili şagirdi. Ay, sağ ol. Çox ədalətli keçdi və onun qalibi üçün çox sevindim. İkinci yerə çıxdığın üçün sevinirsən. Biz də səni təbrik edirik, alqışlar. Göfər, gəl, sən də üçüncü yerin sahibisən, yer tutmuşsan, buyur. Oyun maraqlı keçdi, ədalətli idi. Sizə çox təşəkkürlər ki, bizə çayların adlarını öyrədirsiniz və ay, bizim evimiz artır. Çox sağ ol, Göfər də almışlayaq. Oğlanlardan sonuncu yerə kim çıxdı? İlk birinci yerə çıxan Elcan oldu. Elcan, sən ən sonuncu çıxdığına görə oğlanlar arasında qalib sayılırsan. Sən də fikirlərini söylə. Oyunumuz çox ədalətli keçdi. Suallar çox gözəl suallar idi. Mən bunun üçün sizə təşəkkür və minnətdarlıq bildirirəm. Çox sağ ol Elcan. Bəs ikinci yerə kim çıxmışdı oğlanlardan? Ruslan gəl. Ruslan bu oyunun debütantıdır. O əvvəllər yer tutmayıbdı, amma oğlanlar arasında ikinci yerə çıxdı. Düzdürmü? Ruslan, sən də öz fikirlərini söylə. Oyunumuz çox ədalətli keçdi. Sizə təşəkkür edirəm. Çox sağ ol. Biz də səni oğlanlar arasında ikinci yerə çıxdığına görə təbrik edirik. Oğlanlardan üçüncü yerə kim çıxmışdı? Ruslan? Mən
Ruslan, Ruslan sən də öz fikirlərini söylə. Oyun maraqlı və ədalətli keçdi. Mən belə oyunlara görə sizə təşəkkür edirəm. Sağ olun, sağ olun.